Məncə cəmiyyətdə yaşayan hər bir fərd həyatının bir mərhələsində özünə bir sual verməlidir ki, hüquq nədir, ədalət nədir? Bizim yaşadığımız cəmiyyətdə ən çox işlətdiyimiz, eşitdiyimiz sözlərdən biridir. Vəkil olaraq da məhkəmələrdə ən çox qarşılaşdığım məsələ oldu ki, biz ədaləti tapa bilmədik burada. Əlbəttə ki, məhkəmədə, prosesdə həmişə bir uduzan tərəf olur və o uduzan tərəf üçün həmişə nəsə bir ədalətsiz bir məqam olur məhkəmələrdə. Amma gəlin bir hüquq elminə baxaq, görək hüquq elmi nəyi öyrənir? Sual verək, həqiqətən qanunlar, hüquq ədalətli olmalıdırmı, yoxsa ədalətsiz də ola bilər? Ədalətsiz qanun qanun sayılacaqmı, hüquq olacaqmı? Gəlin baxaq hüquq elmi nəyi araşdırır və hansı suallara cavab axtarır? Hüquq elmi cəmiyyətin hansı qaydalarla, hansı nizam-intizamla idarə olunmasına cavab axtaran bir sosial elm sahəsidir. Və tarixən hüquq elmində iki böyük bir məktəb olubdur: pozitivist hüquqşünaslar və təbii hüquq nəzəriyyəçiləri. Əgər bunların yaranma tarixinə baxsaq və qayıtsaq, hər şey Akvinalı Foma tərəfindən başlayıbdır. Akvinalı Foma intibah dövründə yaşayıb 13-cü əsrin əvvəllərində və intibah dövrü nə ilə səciyyələnir? Keçmiş ideyalara, yəni qaranlıq xristianlıq dövründən Avropa qurtarır və daha mütərəqqi olan qədim Roma və qədim Yunanıstan fikirlərinə qayıdışla səciyyələnən bir dövrdür və Akvinalı Foma bu dövrdə yaşayır və ilk olaraq onun ədəbiyyatında, onun yazılarında pozitivist hüquq və təbii hüquq nəzəriyyəsi və belə hüququn iki sahəyə ayrılması, iki cərayana ayrılması barədə ilk olaraq o danışıbdır. Pozitivizm nədir? Bu latın dilindən ius positum, yəni posit ingilis dilindəki to posit feilinə də getsək, bu verilmiş, yeridilmiş, kiminsə tərəfindən verilmiş hüquqdur. Yəni ki, bu hüquq məktəbinin nümayəndələri iddia edirlər ki, yaşadığımız cəmiyyətdə nəyinsə qanun və hüquq olması üçün onun güc sahibi, səlahiyyət sahibi olan bir qrup tərəfindən, şəxs tərəfindən, orta əsrlərdə ona suveren deyirdilər, kral, indi parlament, bu qruplar tərəfindən qəbul edilməsi vacibdir. Əlbəttə ki, biz deyə bilərik ki, 3 nəfər oturmuşuq burada, gəlin biz də bir özümüz üçün qayda, norma tətbiq edək, olsun qanun, amma olmayacaq. Çünki bizim onu tətbiq etmək üçün bir gücümüz və səlahiyyətimiz yoxdur. Beləliklə, pozitivistlər inanır ki, əgər normanı məhkəmədə tətbiq etmək üçün sənin səlahiyyətin və gücün varsa, o normanı qəbul edirsən və o artıq cəmiyyət üçün bir qayda olur və hamı ona tabe olur. Təbii hüquq nəzəriyyəçiləri isə bunun əksinə olaraq düşünürlər ki, bu sosial münasibətlər, bu siyasi münasibətlərdən kənarda da mövcud olan bir əxlaq normaları var. Yəni ingilis dilində moral norms var və bu əxlaqi normalar artıq kiminsə tərəfindən tanınıb-tanınmasından asılı olmayaraq hüququ təşkil edir. Məsələn, müasir insan hüquqlarının əsasında da bu ideya dayanıbdır. Yəni dövlətlər onu qəbul etsə də, etməsə də insanların bir minimal hüquqları var ki, onlar hamı tərəfindən tanınmalıdır. Düzdür, biz yenə də onları kodlaşdırmışıq, onları məcəllələşdirmişik öz qanunlarımızda ki, tanınsınlar, amma o olmasa belə bu hüquqları insanlara tanımağa dövlətlər məcburdur. Bu artıq təbii hüquq nəzəriyyəsində bir əxlaq və ədalət anlayışı ortalığa çıxır ki, baxmayaraq ki, pozitivist hüquq məktəbində qanunlar ədalətsiz belə ola bilər. İstənilən bir şeyi qanun norma şəklinə sala bilərsən. Təbii hüquq nəzəriyyəçiləri artıq düşünürlər ki, yox, yəni burada bir əxlaqi məqamlar olur. Onlar bir ədalət axtarışına çıxırlar ki, insanların qəbul olunmamış normalardan kənarda da bir hüquqları var. Və 60-cı illərdə, keçən əsrin 60-cı illərində, xüsusilə Qərbdə və Amerikada bir qrup aktivistlər sosial ədalət axtarışına çıxıblar və onlar kifayət qədər aktivizm olmuşdu həmin dövrdə. Bu həm sülh aktivizmi olubdu, həm feminizm, həm LGBT fərdlərin hüquqları ilə bağlı. Və əlbəttə ki, bu aktivizm hüquqdan yan keçməyibdi və bu aktivizmin nəticəsində hüquqda da yeni məktəblər, yeni cərəyanlar yaranmağa başlayıbdı. Baxmayaraq ki, əsrlər boyu hüququn 2 dənə oturmuş nəzəriyyəsi olub, pozitivizm və təbii hüquq nəzəriyyəsi. Lakin keçən əsrdən başlayaraq bu iki nəzəriyyə çox ciddi şəkildə tənqid olunub. Tənqidin əsası nə olub? Ədalət. Ki bu cür
sistemlər, bu cür hüquq sistemi özlüyündə ədalətsizdir. Və bu məktəblərdən mən bir neçəsinin adını çəkəcəm. Bu feminist hüquq məktəbi olub, tənqidi hüquq elmləri olubdur və dekolonial hüquq olubdur. Və bunların əsasında nə durubdur? Məsələn, feministlər iddia ediblər ki, feminist hüquqşünaslar mövcud normalar patriarxaldır. Onlar qadın perspektivindən yazılmayıb və qadınların hüquqlarını və maraqlarını da məhkəmədə qorumurlar və təbliğ də etmirlər. Və aktivizmin nəticəsi olaraq Qərbdə bir çox qanunvericilik aktları, bir çox məsələlər dəyişmişdir. Feminist hüquq məktəbini həmçinin tənqidi hüquq elmləri məktəbinə də aid etmək olar. Və bunların kökündə o durur ki, bu məktəblər, bu cərəyanlar vətəndaş cəmiyyətini, icmaları güc sahibi, səlahiyyət sahibi görürlər. Güc sahibi nə mənada? O mənada ki, cəmiyyətdə gedən proseslərə, siyasətə təsir göstərə biləcək bir qruplardırlar. Artıq qanunları müəyyən bir yuxarı idarə edən sinif, təbəqə yox, əzilən sinifin maraqlarına da uyğun olaraq, onların ehtiyaclarını da nəzərə alaraq dəyişdirmək və onların ehtiyacları və onların istəklərinə uyğun tərtib etmək mümkündür. Və əlbəttə ki, bu uzun sürən bir mübarizənin, yəni bu aktivizmin, mübarizənin nəticəsi olaraq yaranmışdır. Öz-özünə heç bir şey əlbəttə ki, dəyişmirdi. Və əgər biz bugünkü Azərbaycanla paralel aparsaq, Amerika 60-cı illərdə bu sosial ədalət axtarışı deyərdim ki, Azərbaycanda hal-hazırda baş verir. Bizdə çox kifayət qədər artıq yayılmış aktivizm hərəkətləri var. İstəyir bu ekoaktivizm olsun, feminizm, feminist hərəkatı olsun. Və əlbəttə ki, bu aktivizmin nəticəsində müəyyən bizim siyasi reallıqda və siyasi şəraitdə müəyyən qanunlara dəyişikliklər etməyə və yaxud müəyyən, məsələn, İstanbul Konvensiyasına qoşulmamışıq. Bu aktivizm nəticəsində müəyyən bir təzyiqlə, müəyyən bir qrup artıq əzilən marginal qrupların istəklərinə uyğun olaraq, onların səsini çatdıraraq necəsə bir dəyişikliklər etmək olar. Məsələn, Azərbaycanda məişət zorakılığı haqqında qanunverici təkmil deyil. Artıq neçə illərdir ki, bu sahədə həm hüquqşünaslar aktivizm edir, həm feminist, ictimai fəallar bu haqqda həddən artıq çox danışırlar ki, bu qanunvericilik dəyişməlidir, müəyyən islahatlar aparılmalıdır. Bu qeyd etdiklərim və danışdıqlarım, bu məktəblər, bunlar hamısı qərb insanının və qərb təfəkkürünün məhsullarıdır. Əlbəttə ki, bunlar hamısı öyrənilməli, başa düşülməlidir. Lakin biz coğrafi olaraq, düşüncə tərzi olaraq qərbdə deyilik. Biz göstərmək də istəmirəm şərqdəyik, İslam dünyasının tərkibindəyik, hardayıq. Bu başqa bir araşdırma mövzusudur. Amma mənə görə maraqlı olardı ki, Azərbaycan hüquq sisteminə bu regiondan, buradakı insanların baxışı, onlar cəmiyyətin, öz yaşadıkları cəmiyyətin necə idarə olunduğunu, hansı normalar əsasında nizamlandığını anlayıb araşdırması mənə görə çox maraqlı bir araşdırma mövzusu olardı və dekolonial hüquq sahəsi əslində bunun üçün həm nəzəriyyəni, həm metodologiyanı artıq hazır edibdir. Sadəcə bunu götürüb Azərbaycan кейsinə tətbiq etmək və araşdırmaq lazımdır. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var.
Bəziləriniz Patreon haqqında ilk dəfə eşidirsiniz. Əslində çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.